Quba şəhər sakini İlqar Vəlixanov az təminatlı ailələr üçün nəzərdə tutulan ünvanlı dövlət sosial yardımı ala bilməməsindən şikayətçidir. Onun sözlərinə görə 4 nəfərdən ibarət ailədə heç kim rəsmi olaraq işləmir. Yeganə gəlirləri ailənin oğlan övladına ayrılan 150 manat 50-lik təqaüdüdür. Həmçinin İlqar Vəlixanov deyir ki, bir neçə ildir səhhətində ciddi problemlər yaranıb və hazırda müalicə alır. Bu səbəbdən də ünvanlı dövlət sosial yardımı almaq üçün müraciət etsə də onlara imtina cavabı gəlib. Mən də işləmirəm, heç birimiz işləmirəm orada. Öz xəstəliyimə görə sosial yardıma müraciət eləmişəm. Oradan da mənim iş yerindən araz tələb olunur. O da ki, iş qabiliyyətim yoxdur hal-hazırda. İkinci ildir müalicə edirəm, xəstəyəm. Panisada müalicə edirəm, sağalmıram da. Ayaqlarım, əllərim işləyə bilmirəm. İlqar Vəlixanov bildirir ki, baxmayaraq səhhətində problemlər var, bununla belə ağır olmayan fiziki işlə məşğul olmağa hazırdır. Çünki ailəsinin maddi imkanı çox aşağıdır. Hətta maddi imkansızlıq səbəbindən normal müalicə də ala bilmir. İş olsa bir qaravol kimi, bir məsiyyədə, bir qaravol axıranı kimi istəyərəm. Belə indi sağaz, indi nə qədər belə ayaq üstəyəm istəyərəm da. İşləyə bilmədiyimə görə ünvanlı yardım istəyirəm ki, alım uşaqları bir yola verim də, saxlayım. İş sağlanacaq və amma o da verəmirəm. Ünvanlı həmsə deyir ki, bir illik verilir. İstəyərdim ki, bunu bir köməklik kim mənə eləsə kömək. Bu da ki, mənə bir kömək olar da. Amma sağlaram. Bu da valla iqnə dərmana bu da pulum yoxdur. Ona da verim, arada da Bakıya gidip gelmeye götürür, xərcdir, rəsxoddur, o da imkanım yoxdur. Vəlixanovlar ailəsinin sosial yardım problemi ilə bağlı Dövlət Sosial Müdafiə Fonduna müraciət etdik. Fondun İctimaiyyətlə Əlaqələr Departamentinin müdürü Rəşad Mehdili bildirdi ki, ailə üzvləri arasında əmək qabiliyyətli olub, lakin işləməyən şəxs olduğu üçün onların müraciətinə imtina verilib. Quba rayon sakini Vəlixanov İlqar Sabiroğlunun ailəsinin bir üzvü əmək qabiliyyətli olsa da işləmir. Bu səbəbdən ailənin ünvanlı dövlət sosial yardımla bağlı müraciətinə imtina cavabı verilib. Həmin şəxs işləyəcəyi və yenidən elektron qaydada müraciət edəcəyi təqdirdə ailənin ünvanlı sosial yardım almaq hüququna baxıla bilər. Ümid edirik, növbəti dəfə ailə imtina səbəbini aradan qaldıraraq sosial yardım üçün müraciət edəcək və bununla da yardımdan yararlanacaq.